Dedim demeyin, benim balam birini de olsa verin de, benim balam dördü de yoktu demeyin daha. Dediler yok da hiçbirisi. Ben komada oldum. Komada düzü öz ölümümü görmüştüm. Komada. Özümün ölümümü görmüştüm. Öz başdaşımı görmüştüm. Uşaqlarımın nicatı qəbrimin üstündə, uşaqlarımı da evində görmüştüm. Sonra mən yuxu, gördüm bir dənə kişi arxadan itələdi işığa doğru. Oyanmışam. Ondan sonra mən yenə bilmirdim. Reanimasiyada bilmirdim. Amma gözümü yumdum. Həyətimizdə 4 dənə qəbir gördüm, daş, belə cənazə gördüm. Anam gəldi, atam gəldi, mən görməyə baldızım gəldi. Dedim, onlar ölüb də. Dedi, yox, detskidədir uşaqlar. Yoldaşım da cərrahidədir. Dedim, yalan deyirsiniz, onlara nəsə olubdur. Çünki mən həyətimizdə onların yası necə keçib, ha? Onu gördüm yuxumda. Ağladım, iğnə vurdular, yatızdırdılar, ağladım, keyləşdirdilər ki, unutsun da. Bu ağır qazadan söhbət gedirdi. Ay neçəsi oldu? Ayın 18-i, 8-i işləmiş. Axşam? Bəli. Necat hardan gəlirdi, kimlərlə gəlirdi? Başdan gəlirdi, ailəsi ilə. Həyat yoldaşı? Bəli, uşaqlar, iki qızı, bir də oğlu. Oğlu. Bəli. Bu hadisə harada olub? Şəkinin hansı ərazisidir ora? Nə cür olub? Necə dedilər sizə? Elə evdə oturmuşuq, zəng gəldi ki, var ya, atdı 114 Mercedes. 114 nömrəsidir? Nömrəsi, maşın nömrəsidir, Mercedes. Üstündən bir də 5-10 dəqiqə çəkərdi. Bir də zəng gəldi ki, əm oğlu rəhməti cəhiddi, ailəsi ilə. Hmm. Biz də buradan durur, getdi o polinsiya, aşağı düşdü. Şurada olan ilə cəhət eləmisi moqtadılar. Yəni, artıq elə hadisə yerində kesiniblər də. Yəni, hadisə yerində. Ata da uşaqlar. Bəli, yollar sağ qalmışdı. Böyük qız 11 yaşındaydı, 6-cı sınıfə keçirdi. Balaca qız 10 yaşındaydı, o da 5-ə keçirdi. Hmm. Oğul da 2 yaşındaydı. Oğul. O da, oğul da hər şey qanırdı. 2 yaşındaydı. Hə, qızlara da, elə bil ki, məktəbdə mən öyrədirdim belə. Pis çıxmasın. Rus dilini zadı, anası başqa ingilis dilini bilirdi, yaxşı o öyrədirdi. Rus dilini amma mən həmişə də dərslərindən əla qiymət alırdı. Əla şeydilər dərslərində, hamısı, ikisi də. Adları nədir? Aysun Nuray Uğur. Aysun Nuray, Nuray Uğur. Uğur. Bəli. Uşaqlar orta məktəbdə oxuyurdular burada. Bəli. Şəkinin özündə. Bəli, bəli. Bu Bakıya nəyə getmişdilər bəs? Maşın sənətindən ötəri. Nəcibə ailəni də aparıb. Əvvəl dedilər maşın, məktəb ləvazimatı almağa, yox, maşın, məktəb forması yoldaşın almağa. Yoldaşın üstündə idi. Buradan, hə, yoldaşının adını olub. Bəli, bəli. Getmişdi onu sənət düzəltdirim ağa. Bəli, yolda gələndə bu hadisə baş verdi. Qismət. Mərhum özü nə işlə məşğul olur? Nəçi idi bu şəkildə necə tanınır yəni? Gözəl, mərifətli, yaxşı. Tanınmış oğlan idi. Nə iş görürdü iş? Taksi şoförü işte. Gəlin deyəsən qəzada maşında sıxışıb qalıbmış. Deyəsən maşını kəsib çıxardı bu. Belə bir düşüddü da. Demək düz olsa da orada. Bu düşüddü ortalığa. O uşaqlar qorumaq. O ortalığa. Bu uşaqlardan ötürü oldu. Düşüddü ortalığa. O arada heç bilinmirdi. Özü səsinə baxıdılar ki, deyirdi ayaqlarım ağrıyır. Nicatı çağırdı. Ay Nicat, mənim ayağım yoxdur, ayağım ağrıyır. Heylə olub bildilər ki, bəs hələ bir daha gəlin içəridədir. O düşüddü ortalığa da, arala düşüddü, uşaqlar arası bir tərəfə Nicat bu, axırda gəlin çıxardadılar. Bəs gəlininiz indi hal-hazırda haradadır? Qazax rayonunda, oradadır. Atası cildə malcə olur. Xəstəxanadan çıxıb, əslən Qazaxdan da, atası da oradan da ora gedibdir. Hə. Yəni ailə üç uşaqdan ibarət olubdur, evlatları onları da üçün də itiribdir. Hə, nəsə olur. Atasının yanına. O diagnozunu bilmirsiniz nədir, nə idi? Gəlinin? Gəlinin elə bil ki, sol qolundan, çiynindən aşağıya qədər sınıqları var. Bir də sağ qıçında, çanaqdan aşağıya qədər. Qipsdə idi, başdır olanda. Hı. Əməliyyat ondan ötürü oldu. Bir də qabırqasında burada, ağciyər tərəfdə sınıqlar var idi. Düzəltdilər. İndi yaxşıdır, əməliyyatdan sonra yaxşıdır. Özünüzü necə istəyirsiniz? Sağlıq durumu, yəni aldığınız xəsarətlər necədir? Sağlıq durumu, əməliyyatlar keçirmişəm. Sol qolum biraz
hərəkətsizdir, sinir sistem problemi var, sağ qolumda belə bir tamam bazusu mühim şeydir, mildəndir. Ciyərlərimdə biraz problem, onurğa sütunumda çat var. Bir de başda elə bir biraz budar var, hə, baş biraz toparlanmır. Yuxu problemimiz var, amma həkim dedi ki, hərəkətsiz qalmaq şərtinə yaxşısan. Yəni Bakıda gedib qayıdacaqdılar da, plan belə, qalmağa yer yox idi. Yo, ona görə gecə gediblər, 4-də gediblər. Yox, var idi, prosto... Qalmaq fikirləri olmayıb. Ona görə gecə 4-də gediblər ki, artıq səhər işlərini, işlərini görsünlər də orada. Bu sualı verməliyim sizə. Yəni, onlar məktəb ləvazimatı almaq, dərs üçün, belə şey üçün getməyiblər deyirsiniz. Yo, ancaq maşın motorun şey, kodu var da, bilirsiniz maşında. Motorun mühərrikin nömrəsi var. Ayrı-ayrı Mercedeslərin kodları olur özləri motorun. Bunu göstərmək üçün gediblər. Amma o kod, o, həmin adam deyib ki, burası bir sıkındadır, propiskasındadır. Ona görə qayıtmalısınız, orada deyil. Ondan ötürü bir də boyda yol qayıdıblar. Məsələn, məktəbli forması da hamısı yalandır. Elə şey yəni, olmadı. Sırf maşının o mühərrikinin nömrəsinin uyğunluğu üçün gediblər. Maşında gəlinimizin adına keçirmişdi o vaxt, necət onu. Dedi, ona görə ailə məcburu gedib də onunla. Hə, yoldaşma aparımsa, uşaq olur, durmayasın, sanasız. Onu da aparım. Bir de iki kız da deyir, böyle gezmek için aparım, mektepli kabağı deyir, bir şey kalsın yatarında. Aparım, gezsinler, gezsinler. Yani Bakıda, Bakı'nı gezmek için aparıb da uşaqları da deməliyim. Ne bilsin ki, böyle şey olacak. Olan son gezmekler oldu. Nizatın Bakıya gitmesi meselesine de bir daha aydınlık getirmek istedim de, yani sırf uşaqları gezmek için aparıb da ora. Yox, yani, maşından ötürücü. Yox, uşaqları aparmağını deyirəm. Maşına görə gedib sənə düzəltmək. Məktəb başlayırdı deyə, yəni uşaqlar xahiş elədi. Tamamam dedi ki, qalsınlar, heç olmasa iki qız qalsın. Amma sonradan gecə düşüblər, çata bizi apar, sonra məktəb başlayır, davet edə bilməliyik. Yəni gəzmək məqsədindən aparıb uşaqları da ora. Onun maşının sənədini də elə aldadıb apardılar. Aldadıb apardılar, məni eşitmədi. Yəni siz getmişdiniz sənədə düzəlməyə, düzəltmək düzəldəsə adam sizi aldatdı, düzəltmədi. Yəni işiniz alınmadı. Belə aldatdı ki, bizi zəng elədi. Bizim neçə yaxınlarımızla əlaqə saxladıq. Dedi ki, eyni puldur. Rayondan çıxma, özün yorma, daha eyni puldur. Bu da bunu sildi. Bu da öz düşüncəsinlə dedi ki, hər nədir 500 manat az pul deyil ki, balamın boğazına kəsib niyə artıq verim harasa. Niye veririm? Ondan dedi 100 manata gedərik, uşaqlar da gəzər. Yerdə qalan 400 manat məktəb qabağıdır. Evimə xərcləyərəm da. Ora getdik, güzbəla kişi də başımda oynaşdı. Bizi çeyrəz, çağırtdırdı ki, gəlin mənə Əzbəyovdan götürün. Bir nəqədədən Əzbəyova bizi çağırtdırıb da. Bir də yaxın çıxıb biz Əzbəyova aparıb. Oradan xırdalana sənə çünət. Oyan-oyan qayıtdı, dedi ki, yox, ya alınmadı da. Rayon qeydiyyatı istəyirmiş, sağ olun, məni yüş qutadı getdi. Yoldaşım gördüm, əsəbləşən kim oldu? Dedim, mənə qalim, olan oldu da gəl. Sən o çatmayan pulun nədirsə, onu da rayona gedək, orada düz qoş eləyək, düzəldərik. Nə var ki, nə olar? Dedim, mən də buna təsəlli verdim ki, dedim, tək dərdim pul olsun. Elə bir gəzməyə gəlmişik, güldü, dedi, yaxşı sıxılmıram da. Sıxılmıram, amma sıxılırmış içində. Çünki özü etiraf elədi. Nicatla Axın Zəfər nə vaxt danışmışsınız, necə hatırlayırsınız? Hə, Nicatla danışmışam, yoldaşı ilə də, qızı ilə danışdım. O böyük qızı ilə. Bakıda olanda, yoxsa yolda olanda? Hə, Bakıda idilər onda elə. Dedim, necə sən, nə var, nə yox, qızına deyirəm, böyük qızına deyir. Çox sağ ol, bibi deyir. Elə gözəl olub deyir, Bakı deyir. Üzr istəyirəm, Dubai kimi deyir, gözəl dəyişib deyir. Bunu dedim, böyük kız deyirdi, Aysun. Yox, Nuray. Nuray böyük. Nuray deyir, böyük kız Nuraydı. Dedim, atam yeməksi dalırsa toxsunuz. Mən yenə durğuzmamışam, çünki 4-də getmişdilər. Deyir, biz səni narahat etmək istəmədik, deyir, yaxşı yatırdın, deyir. Nənə də narahat olmasın, biz oraya çatmışıq, yaxşıyıq. Atam da yemək alıb, toxuq, deyir, burada gəzirik. Dedim, ata deyir, hər qız adı cəzib eləsin, məktəb başlayanda onda özünün şəxsi telefonu var idi, dayı salmışdı. O şəkilləri çəkərsən, telefonunu da eləyərsən, məktəb yoldaşlarını göstərərsən. Dedi, elə eləyəcəm, atama demişəm, deyir. Sonra dedi, mən soruşdum, uğur nətərdir?
deyə uğur yatıb mama ilə. Uşaq ağlıydı, yoxsa gəl, uşaq ağlıydı, bu qabaqda oldu. Uşağı götürüb, arxaya keçibdi ki, uşağı yatırtırsın da. Hə, gəlin deməli qabaqda oturdu. Hə, qabaqda oturdu, uşaqlar da arxada. Orada düşüb, uşaq ağlıyor deyənə. Bu, televizyondan mahnı qoydular ki, uşaq yatsın. O arada uşaq da yoxlayır. Gəlin özünü də yuxa aparır. Bir neysə olub birdən birdir ki, neysə elə bir təhri gedirlər bu var, nəsə olur. Aylanda gördü, daha her şey işten geçir, daha yoktu iş çıkıyor. Demek öndə oturmuş olsa özü de kalmazdı. Ben yatmıştım. Bize kabakta oturmuştu. Məsələn, oğlum arxada ağladı, qucaq istedi. Yoldaşım dedi ki, keç uşağı istesin, yatsın. Dedim, yuxun gəlir mi? Dedi, yox, dedi, mənə güvənmirsən mi? Mən həmişə sənə aparıb gətirən deyiləm mi? 12 il mənə aparıb gətirib dəriyirəm, 12 il yuxusuz da olubdu. Məsələn, taksi kimi daha həmişə başqalarının da evladını aparırdı. Aparıb gətirirdi, qəşək gülə-gülə gəldi, biri var kimsə deyə əsəbidir, hirsidir, sürdü, coşdu, yox. İnanın ki, Bakıda gözəl, bax, indi qızımın telefonu sınıb, qardaşım düzəldəsdir, videolar çəkmişik, gözəl şəkillər çəkmişik, kafedə oturmuşuq, qəbələdə gözəl şəkillər çəkdi. Yoldaşım bir gözəl fotosesiyaları elədi ki, yəni bir yorulan, bezən atı eləməz. Yolda dedim, yoruldum mu, əsəbi səmi, nəsə biraz iş alınmamışdı da. Maşın sənədiylə bağlı problem var idi, alınmıyor, işittim onu. Qucaqladı, dedi ki, sizə canım qurbandı, dedi, boş ver geçsin, sənətdir da düzələcək, çatırıq. Ona yolda zəng gəldi, bilmirəm, kimləsə görüşməli idi, deyən rayonda sənətə görə görüşməli idi. Amma 60 ilə sürürdü, mən yalan danışamlarım, çünki kənd içi idi və öz də remində idi. Uşaqlarım da arxada telefonla oynayırdı. Dedim, Nicat, mənə yuxum gəlir, dedi, yat, dedi, narahat olma, həmişə onsuz da yatırsan sən, dedi. Həmişə də yatırdım həqiqətən. Bir vaxt oyandım, gördüm qızların hər ikisi qucağımdadır. Başını biri dizimə qoyub, biri çiynimə, oğlum da qucağımda. Bilmirəm yoxluydum, bilmirəm keyidim, nə idim. Gördüm maşın öz yolumuzda, obri yola protiv gedir. Yoldan çıxır. Qışqırdım. Hə, obri yola doğru gedir, da evi qarşıdan gələn maşına doğru gedir. Qışqırdım, Nicat, gördüm səs vermir. Qoluna toxundum, qolu roldan düşdü. Elə roldan düşən kimi maşın sağa döndü. Rolcu özü çevrildi da. Başımı qaldırdım ki, qabaqda ağaç var, amma dəydiyimi hiss eləm, bəlkə də dəymişəm, huşum gedib. O balalarıma toxunmaqdan başqa heçini tapmadım. Balalarım da oyanmamadı. Bəlkə Allah yatıştırdı, bilmirəm, balalarım da uyanmamışdı, amma yuxudaydılar balalarım. Görüntülərdən də görünür, ağaca dəyibdi avtomobil. O yuxuya gedib, yoxsa sükan arxasında narahatlıq keçirib, nədir səbəb sizcə? Yox, belə bu yatanda öyle idi yolda, yəni nə qədər sürücədən də bu yatanda öyle mərhum, Allah rəhmət eyləsin. Allah rəhmət eyləsin. Bu çox maraqlı qaldı, bu yatanda öyle idi. Onda tez-tez yüksək təzik olurdu. Cətta. Bəlkə deyirəm, bəlkə də, indi bilmirəm, beyninə qan sızır ya başqa bir şey olur, bilmirəm. Sizcə yoldaşınız yuxulayıb, yoxsa hansısa xəstəlik keçirib sükan arxasında, qansız mama beyninə? Mən xəstəlik, sizə bir şey deyim, biz Bakıya getməmişdən öncə, mən çağırdı, mənə söhbət eləmək istədi. Dedi, heç nə istəmirəm, nə olar, gəl təkcə yanımda otur. Belə yanımda dur, əlimdən tut və salam, dedim, nə olubdur, xeyir ola. Deyirdi, nəsə canımda sıxıntı var. Bir dən pis xasiyyət bilsin nə idi? Təzimi qalxanda belə dərman içən deyildi. Heç sözdə tabi deyildi ki, həkimə gedək. Deyirdi, boş ver. Bir dənə sonuncu, axırıncı danışıqlarımızı belə xatırlayıram ki, elə bildiyi ki, ömrümə az qalıbdır mənim. Elə hiss edirəm ki, deyir, mənim ömrümə çox az qalıb. Məni, dedi, ağrılar ilə sıxır. Bununla vaxt deyil. Biz Bakıya çıxmamışdan haradasa bir həftə içərisində mənlə söhbət edir. Axır vaxtlar o qədər belə sıxıntılı, beyni, fikirli. Deyirdim, ay, balam, bəlkə borcun, xərcin var ki, məsələn, mən bilmirəm, deyir, dəlisən, mənim borcum var. Deyirdim, bəlkə nəsə gizli nişim var, dedi, yox. Deyirdim, bəlkə biz sıxırıq səni, üç uşaq, bir anayı, nə qədər olmasa, yük ta sənə ağırıq olur büdcə cəhətdən. Gəlib qucaqladı, ay, bala, dəlisən, sən nəsən? Heç bir şey bir də yük deyil, sadəcə özümlə bağlı sıxıntım var, sağlığımla bağlı sıxıntım. Dedim, həkimə aparım səni, dönə-dönə, dedim, həkimə gedək, dedim, mən istəmirəm, həkim zat, boş ver həkimə. Amma dedi, elə bil, ağırlarım artır, axır günlərimdir. Bir dənə onu danışırdı.
Axır günləri vəsiyo, həmişə zarafat edirdim ki, dayağı eləmədə mən uşaqları kimlə böyüdəsiyəm, tək uşaq böyüdə bilərəm. O, onda ehtimal var ki, elə təzik bəlkə də qalxıb həmən an. Çünki dediniz, qolu düşdü, təzik boş düşdü. Təzik onda yüksəlirdi. Təzik yüksələndə onda 160-170 olurdu. Sekunda qalxırdı təzik. Yani mənim aparatım var idi. Mənim aparatım var idi, özüm yoxluyurdum, qaynanam gibilirdi. Oyununu zadı oxalatdırırdı tez-tez. Amma dərmanı əlatsız qalıb axırda dərman içdi. Siz dediniz ki, qışqırdım, qışqırdım yəni, və toxundum. O müddətdə yatmış olsaydı aylardır. Yox, baxmadı. Hə, yatmış olsa aylardır deyirəm. Baxmadı. Mənim baldızımın oğlu da mənə əgər səhv eləmirəmsə, dedim orqda deyibdilər, dişində qıcanma olubdu. Baxmadı o mənə. Əli düşdü, əl düşdü. Çünki o bizim elə bir xasiyyəti var. Mən onunla neçə il yol gedib gəlmişəm da, o qədər yuxlayan görmüşəm o rolda. Gözünü yumurdu, necə açırdı deyicam. Qorxma da yatmıram, narahat olma. Gözü bağlı, zarafat daşırdı ki, roldu da, özü de yoldu, gedir. Dedim, hə, onu da bırak, qoy, özü geçsin. Yəni, elə sürən vaxtlar çox olubdu. Yox, yəni, siz hətta fikirdən qışqırmışsınız, deyirsiniz və toxunmuşsunuz, o reaksiya verməyibsə, deməli, yuxlu olmayıbdır. Qışqıra reaksiya vermədi qışqırığa. Qışqırığa reaksiya vermədi. Amma qolunu vurdum. Qolunu vuranda qol düşdü rolda. Baxınca, bir can danışanda, amma siz gəlmə. Gəlmə deyib, hə? Hə, dedi, gəlmə. Qovunlar çox, qalmağa yer çox. 10 dəqiqə, 15 dəqiqə fərq olur. Axıncı zəngində, dedi, daha çıxmışam, gəlir. Amma birinci zəng isə, ana, siz gəlmə, da yox, sabah çıxarsan. Hələ gecə yol getmirsən, qayıtma deyib, ana. Hə, səhər, gəlmə, qal. İkinci zəng, axıncı zəng isə, amma, dedi, yaxsa, yox. Daha çatıram. Mən dedim, uşaqlar, hana, qapanacan kimi, balaca, qaça-qaça, gəlir, uşaqlar gələr üstümə. Gördüm, heç kim evim boşdu. Hanı soruşdum, dedi, çatırlar, 20 dəqiqə buradadırlar. Elə buradan öbür tərəfə keçdim, eyni ev oxudur, deyil, öbürüzdə. Buradan öbürüzdə keçincə, Teymur gəldi ki, mama, bəs nəyisə oxudur. Mən özüm maşını, öz-özümə əzab çəkirəm ki, mən maşını saxlaya bilərdim. Prost uşaqlarım üstümdə yatmışdı. Elə bir qollarım bağlanmışdı, daş-daşmışdı. Oğlum qucağımda, qızım dizimdə, öbürü qızım da çiynimdə. Heç normalda elə yatmırdılar, elə bir kəhər tərəfdən mən sıxmışdılar. Yenə özümə dedim ki, durum heç olmasa da, qalxım, ayağını qazdan çəkim, torumuza uzanım ağzı üstə. Gördüm, qalxanmıram da, əlazım kəsli uşaqları qucaqladım. Uşaqlarıma toxundum ki, daha ölüm-ölümdür, uşaqlarıma da toxunum heç olmasa. Düzü öz, deyəcəm, bəlkə biz çıxacaq. Mənim öz qrupumuzda yazmışdılar, bu valideyn qrupunda qeyd eləmişdər ki, yüksək sürətlə səy kimi sürüb balalarını çölə atıbdır. O balalarımı fövqəladə hallar maşından çıxardıbmışlar, yerə qoyublar. Ambulans gələnə kimi, bu da tutub yazıb ki, gör nə qədər səy kimi sürübdür ki, balaları çölə tökülübdür. Balalarını tökəcək qədər elə ata deyil daxı. Biri də yazmışdı ki, narkoman balasını ya bədbəxt elədi. O narkoman nədir? İçki içmirdi. Siqareti də ki, axır vaxtda ona ağrıma gəldi, ona qıcıqlandım ki, yəni artıq əski bilib o bəzi mənliyini tanımayanlar çoxdur. Yəni sosial şəbəkələrdə virus kimi bir şeydir, hərə bir şey yazır, yayılır. Ha, əsas sözü siz deyirsiniz, əsas sözü sahibi sizsiniz, siz yanında olmuşsunuz. Mən yoldaşım, bilsin nəyin xatirəsə demirəm, Allah görür da, hər şey onsa Allaha tabi deyilmi? Mən o 12 iliyim var ha, halal xoş olsun, halal xoş olsun, 12 ilim onun halalı olsun. Hər şeyi balalarıma yaşatdığına görə həmişə deyirdim ki, dünyanın ən xoşbəxt atasısan, belə balalarım var. Sən də dünyanın ən xoşbəxt balalarsız ki, belə atanız var. Axşam olur, o qədər çətin olur, uşaqlar yox. Hə, başa düş. Birdən belə uşaqların səsi olmamalı. Yenə qardaşım kişi hala gedəcək, amma uşaqlar axşama sonra burada olur. Sakitçilik çökmək. İnanırsınız, mən reanimasiyada yatan günlə, palatiya keçən günə kimi hər gün dua edirdim ki, Allah beyinlərinə bir qığılcım ver. İndi də qəbullamıram, elə bilirəm, yaşayırlar. Mən şəkə gedib görüşəsiyim onlarla. Mən hələ bilmirəm onların o cənazələrini, qıdaşlarını görəndə nə reaksiya verəsiyim. Bir dənə onu deyirəm, ay Allah, ağlımı alma, heç olmaz balalarımı xatırıyım, heç olmaz xatirələrini sey, beynimdə yaşandım. Mənim üçün acı bir deyil, deyil, Allah həyatımda da
Özdə onları qaynanam gil əvvəl Bakıda yaşayıbdı, anam da uzaq olub. Mən onları tək baxmışam, yoldaşımı ikimiz böyütmüşük. Heç bax yükünü heç kimə bildirməmişəm, yoruldum deməmişəm. Həmişə deyirdim, elədiyim, hər şey halal xoşunuz olsun, dillərinə, özlərinə deyirdim. Həmişə deyirdim, hər şeyinizə halallıq verirəm, hər xırda şeyinizə.